Azərbaycanın keçmiş prezidenti Ayaz Mütəllibov yeni müsavata verdiyi müsahibədə Mingəçevirdə baş vermiş qəzadan və Gəncədə baş verən qanlı hadisələrdən danışıb. Eks-prezident deyib ki, Gəncədə baş verənlər böyük faciədir, səbəbinin nə olmasından asılı olmayaraq, ortada qanlı cinayət hadisəsi var. Silah işlətmək, qan tökmək vəziyyətdən çıxış yolu deyil. Bu son mərhələdə ağır nəticələrə gətirib çıxara bilər. Hadisədə hansısa qüvvələrin əlinin olması faktının araşdırılması qeyd etdiyim kimi təhlükəsizlik xidmətlərinin səlahiyyətində olan işdir. Amma bunu əminliklə vurğuluyuram ki, bu hadisədən ölkəmizdə sabitliyi pozmaq istəyən, dövlətimizin müstəqilliyini göz götürməyən mərkəzlər və onların daxildəki əlaltıları maksimum səviyyədə yararlanmağa çalışacaqlar. Azərbaycan tarixə müxtəlif millətlərin, dini etiqad sahiblərinin bir yerdə mehriban qonşuluq şəraitində yaşadığı vətən olub. Müsəlman əhalinin əksər hissəsi Şiyə inanclı Həzrət Əli, Həzrət Hüseyn ardıcıllardır. Bu insanlara qayğı ilə, onların inanclarına həssaslıqla yanaşmaq lazımdır. Onlar da Azərbaycan vətəndaşları, bu xalqın övladlarıdır. İmkan vermək olmaz ki, təxribatçı ünsürlər bu dindar insanların inanclarından öz çirkin məqsədləri üçün istifadə etsinlər. Axır zamanlar bu cür istifadə etmək cəhdi açıq şəkildə özünü biruzə verir. Qarşıdan Məhərrəm ayı Aşura mərasimi gəlir. Tarixən bu mərasim əhalinin böyük bir hissəsi tərəfindən ehtiramla keçirilir. Demək olar ki, 100 illər ərzində bizim dini dəyərlərimiz arasında özünə məxsus yer tutub. Olduqca ehtiyatlı davranmaq, məsuliyyətsiz çıxışlar, qızışdırıcı bəyanatlar verməkdən çəkinmək lazımdır. Bu ilk növbədə bəzi məmurlara və millət vəkillərinə aiddir. Təxribatların qarşısı yerindəcə almaq biz vətəndaşların borcudur. Mingəçevir hadisələrinə gəldikdə bir mənalı şəkildə ölkənin bir anın içində zülmətə düşməsini faciə kimi qiymətləndirirəm. Yeri gəlmişkən, mən o faciəni əhali ilə çiyin-çiyinə keçirmiş polis işçilərinin, Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının, metro və kommunal xidmət işçilərinin zəhmətlərini qeyd etmək istərdim. Məhz onların çevik fəaliyyətlərinin nəticəsində böyük faciələrdən uzaq olduq. Bu əsil qəhrəmanlıq idi. Prezident başda olmaqla bütün dövlət xalqın yanında idi. Məhz bu fəaliyyətin nəticəsində düşmənlər sevinmədi.